milletvekilleri, ha istedim o sözü dırnak için dediğim, ele ne öz mahiyetlerini başa düşürler, ne öz funksiyalarını başa düşürler, ne de ki milletin vekili olduklarını başa düşürler. Onlar daha çok hakimiyetin vekilleridir. Değerli izleyiciler, hoş gördük her birinizi. Kanal 13'ün efirinde Şamu Emin'di. Konağım ise Azerbaycan Ziyarlar Birliği'nin sədri, tanınmış kinodramaturg İldəniz Quliyevdir. İldəniz müəllimlə Azerbaycan ziyalısının istimai siyasi məsələlərə münasibətindən, cəmiyyətdə mənəviyyat problemindən, məmur özbaşınalığı və korrupsiya ilə bağlı məsələlərdən danışacaq. İldəniz müəllim, hoş gördük sizi. Salam, hoş gününüz olsun. Tamaşaçılarımızı salamlayıram. Teşekkür ederim. İldəniz müəllim, bir ziyalı olarak bugün Azerbaycan ziyalısının ölkədə baş veren istimai siyasi proseslərə, hadisələrə münasibəti sizi qan edirmi? Sanki ziyalılar içərisində bir sönüklük, mütü bir əhval ruhiyyə var. Yəni, sözlərini deməkdən çəkinirlər mi, yoxsa necə? Bilirsiniz, əvvəl bu ziyalı kəsimin kim olduğunu görəyə müəyyən edək. Bu ölkənin, xalqın, belə deyək, ləyaqət təmsilçiləri olmalı. Onun sözünü deyən, onun ağrısı ilə ağrıyan, mütərəqqi fikirli, müdrik insanlar olmalı. Bizdə ziyalılıq təəssüf ki, ancaq geyimlə və yaxud savadla, vəzifə ilə ölçülür, bu düzgün deyil. Buna görə elə ziyalılar haqqında çox negatif fikirlər yaranır. Çünki tam əksəriyyəti, ziyalıların tam əksəriyyəti, belə deyək, öz ziyalılıq funksiyasını nəyəsə yarınmaqda görürlər, hakimiyyətə, belə deyək, quyruq bulamaqda görürlər, üzr istəyirəm bu ifadəyə görə. Bu da son nəticədə həmən kəsimdən böyük narazılıq yaradır. Əslində nə olmalıdır? Əslində ziyalı xalqının dərdini deyərək onun qarşısında olmalı, onu arxasınca aparmalıdır. Ziyalı bu xalqın dilidir, düşünən beynidir. Yəni, bəyər dediyim kimi, ləyaqət simvoludur. Əgər bunu bacarmırsanız, sənin alın yazında bu yoxdursa, təbii ki, qalstukla və yaxud vəzifə ilə və yaxud deputat kreslosunda oturmaqla ziyalı olmaq olmur. Hər halda ziyalı insanlar haqqında yaranan narazılığın çox böyük əsası var və bu təəssüf hissi doğurur. Deyirsiniz ki, ziyalılar yanırlar hakimiyyətə. Ziyalıların nə məcbur edir ki, hakimiyyətə yansınmı? Əgər bir insanın özünün tutaq ki, elmi, savadı varsa da, öz sahəsində nailiyyətlər varsa da, o həmin biliklərinlə də öz dolanışını təmin edə bilməzmi ki, bu cür hakimiyyətə yanırlar? Görünür, öz savadı ilə, əgər öz biliyi ilə, öz bacarığı ilə, öz istidadı ilə bunlar istədikləri komfort yaşayışı əldə edə bilmirlər. Və bir acı təəssüf hissindən deyim ki, məhz bu konformizm məcbur eləyir ki, sınsınlar. Burada bir məsəl yerinə düşür, düzdür, bunu mən tez-tez təkrarlayıram. Sual işarəsi də nə vaxtsa nida olur. Amma o qədər əylir, bükülür, donqarlaşıb ki, sonda həmən o nida sual işarəsini çevirir. Bax, bu cür. Çox təəssüf ki, heyif ki, ziyalı kəsimin ələ baxan olması, sözə baxan olması, plastilin mahiyyətli olması hakimiyyətin özünə də əl verir və bir çox hallarda hakimiyyət elə bu cür insanları belə deyək, mükafatlandırır, adlar, fəxri adlar verir, pul mükafatları verir və s. Bütün bunlar əslində azad insana, ziyalı insana atılmış kəmətdir. Yəni, mənə fəxri ad verdi, tutaq ki, incəsənət xadimi, xalq artisti,
ne bileyim xalq rəssamı, hər verilən ad, fəxri ad, mükafat mənim bir əlimi, ikinci əlimi, sonra da ağzımı bağlı. O azadlığımı əlimdən alır və o sözü mən deyə bilmirəm artıq. Haqqı deyə bilmirəm, ədalətin yanında ola bilmirəm. Və ziyalı bu cür, asla-asla, yavaş-yavaş, çimdik-çimdik öz işığını itirir. Lampa, elə bir ki, obrazını deyək də belə metafora kimi, əgər ziyalı lampadırsa, onun o işığını azaldıb çoxaldan yeri hakimiyyətin əlindədir. Bir də görürsən, vurur, onun işığı azalır və onun şüşəsi hisli-paslı görünür. Bu bir söhbətin mövzusudur, bu çox geniş mövzudur. İnşallah bu haqda daha geniş danışarıq. Amma təəssüf edirəm, ictimai-siyasi hadisələrin önündə olmalı olan ziyalı bugün onun arxasında gizlənib və daha çox mətbəxt, belə deyək, kürşə müşürmə çevrilib. Eldəniz bəyəm, ziyalısı dediyiniz kimi bu proseslərin arxasında gizlənən bir xalq inkişaf edə bilərmi? Bir cəmiyyətin gələcəyini necə görürsünüz? Bilirsiniz, biz bütün cəmiyyətin inkişafını bütünlüklə ziyalıya da bağlaya bilmərik. Cəmiyyətin özünün içində yazılmamış, görünməyən ilahi bir qüvvə var ki, zaman-zaman onu təmizləyir. Ziyalılı, ziyalısız, siyasətçili, siyasətçisiz, dəniz kimi. Bilirsiniz, dəniz başqa heç nəyi saxlamır öz bətnində. Artıq şeyi saxlamır. Xalqın inkişaf prosesi də çox qəribə bir trayektoriyadan, belə deyim, qəribə bir sirli, qaybana bir şəkildə onsuz da inkişaf edir. Amma əlbəttə, ziyalı xalqın arxasında yox, qarşısında olsa, ziyalı öz danko mahiyyətini dərk eləsə, yəni ürəyini yarıb həmən o işıqla xalqı öz dalınca aparmaq missiyası yerinə yetirsə, əlbəttə daha tez inkişaf olar. Biz inkişaf deyəndə, yəni ki, daha ləyaqətli həyat yaşaya bilərik. Eldəniz müəllim, bilirik ki, əhalimizin sosial durumu ürək açan deyil. Amma buna baxmayaraq, bu günlərdə benzin qiyməti yenidən artırıldı. Ayı 95 və ayı 98 markalı benzinin qiyməti ayı 95 15 qəpik 1.45-dən 1.60-a, ayı 98 1.60-dan 1.90-a qaldırıldı. Bu əhalisi çətin durumda olan ölkə üçün bu qiymətlərin qaldırılması nə dərəcədə doğrudur? Onu da deyim ki, deputatlar bu 15 qəpik artımı, bəzi deputatlar deyim, hamısı yox, çox böyük bir rəqəm hesab etmirlər ki, yəni bunu elə 15 qəpikdir də deyib ötüb keçirlər. Yəni bu yanaşmaya münasibətiniz necədir? Bu yanaşma yenə də gətirir, onu çıxardır ki, bizim millət vəkilləri, ha istəyirəm o sözü dırnaq için dediyəm mən, elə nə öz mahiyyətlərini başa düşürlər, nə o funksiyalarını başa düşürlər, nə də ki millətin vəkili olduqlarını başa düşürlər. Onlar daha çox hakimiyyətin vəkilləridir. Yəni, ağızların açan kimi görünür, səviyyələri də görünür. Həm intellektual, həm mənəvi, etik səviyyələri də görünür. Bunu qoyuram kənara. Amma benzinin qaldırılması, təkcə benzinin qaldırılması deyil ki. Neçə dəfədir ki, benzin qalxıb, salərqə qalxıb, dizil yanacağı. Ümumiyyətlə, enerji resurslarının qiymətinin qalxmağı təkcə o qəpiklərlə hesablanmır. O başqa sahələrə nüfuz edilir. Bak, gördünüz, o saat çörəyin qiyməti dağıdı. Sabah, o çörəyə, bugün çörəyə 50 qəpiyə alan, sabah əgər 70 qəpiyə alacaqsa, o da öz sahəsində qiyməti qaldıracaq və prinsip kimi inkişaf edəcək. Hər şeyin qiyməti qalxacaq. Bir də Tarix Şurası bir məsələn, bir şeyin qiymətini qaldıranda o qədər absurd şeylər gətirir ki, səbəblər ki, buna görə, buna görə. İndi də həmçin, elə səbəblərdən biridir ki, Azərbaycan ayı 95-98 benzin istehsal eləmir, xaricdən aldığı üçün qiymət qaldır, dünya bazarında qiymət qalxır və biz də qaldırmağa məcburuq. Bu nağılları başqa adamlara danışmaq lazımdır. Xalqa niyə danışırsınız? Neft ölkəsi olan,
41-45-ci ildə müharibəni udan Bakı, Bakı nefti. İstehsal eləmirsiniz, eləyin də bunu istehsal. Az satın da bu, onu xam mal kimi az satın. İstehsal eləyin də bunu da. Yəni bu nağılları, nağıllar artıq nəinki inanmağa artıq adamı təngə gətirir. İnanın ki, təngə gətirir və əsəbləşdirir. Eldəz mənim, ölkədə son illər daha doğrusu cəmiyyətdə bir mənəviyyət böhranında yaşanmaqdadır. Adətən saytları izləyirsən daha çox kriminal xəbərlər diqqəti çəkir. Oğlun atanı öldürməsi, üzr istəyirəm, atanın qızına təcavüz etməsi. Bu kimi xəbərlər çoxluq təşkil edir. Artıq son vaxtlarda hətta yaşlı insanların intim videoları yayılır. Bu da ki, məlumdur, yapa məxsus insanlara aiddir bu videosu yayılanlar, bir neçə video yayılıb hansı ki. Yəni, bu cür mənəviyyət böhranı yaşamaqdayıq. Bu cür cəmiyyəti bu mənəviyyət böhranından necə xilas etməliyik? Xalqın onurğa sütunu üstündə düz dayanması üçün o öz milli mənəvi dəyərlərindən imtina eləməməlidir. Əksinə onu inkişaf elətdirməlidir. Mütərəqqi məsələləri inkişaf elətdirməlidir. Çünki bu mental keyfiyyətlər hər hansı bir xalqın, etnosunun yaşam tərzini, onun mövcudiyyətini qarantıdır. Təsəvvür edin ki, biz əlimizi mənəviyyatdan, mental dəyərlərimizdən, keyfiyyətlərdən üzürük və turnikdə oynayan idmançını təsəvvür edin. Yəni də o burazından deyim sizə. Turnikdə oynayır və əli üzülür həmən turnikdə. Yapışmağa da yeri yoxdur. Biz ondan uzaqlaşdıqca yıxılmış idmançıya bənziyirik. Turnikdən yıxılmış və əlimiz göydən yapışmağa çalışır. Yəni, ayağımız yerdən üzülür. Belə olan halda, təbii ki, mənəvi dəyərlərin aşınması baş verir və həmən o kriminal xəbərlər, həmən əxlaqa zidd olmayan, qeyri-normativ danışıq tərzi, söyüşlər və s. və ilaxır, bir-birini təhqir eləmək, videolar çəkmək, ondan yaranır ki, heç bir, belə deyək də, daxili mənəvi Çində senzura yoxdur sənə. Sən hər şeyi yiyə bilərsən öz merkantil maraqların üçün və bu sənə əksinə qabağa da aparadı, inkişaf elətdirəcək. Mən o videoları çəkən, hətta mən o videoların qəhrəmanlarından daha çox o videoları çəkib yayanları qınıyıram. Çünki bu təkcə tərbiyəsizlik, təkcə əxlaqsızlıq deyil. Bu həm də mənəviyyatsızlıqdır, həm də xalqa hörmətsizlikdir. Bu təcrübədən uzaqlaşmaq lazımdır. Nəhayət ki, uzaqlaşmaq lazımdır. Bunun əsasını da düzdür. Elə bir tərəfdən indi artıq keçmiş məmurlar, hakimiyyətdə işləyən böyük kalibirli məmurlar qoymuşdur. Və bu cür şeylərdən uzaqlaşmaq lazımdır. Biz durulmalıyıq, biz saflaşmalıyıq. Əksinə, bulanmaya, demək, su bulanır, təxminən bulanmağa doğru gedirik biz, saflaşmaq əvəzində, bu cür şeylərlə. Kriminal xəbərlər, onu da bir siyasət olur. O gündə-gündə o cür xəbərləri aksent edərək, vurğu vuraraq, daha da çox vermək. Niyə demirlər ki, filan kəs bir kitab yazdı, mənəvi bir katarsis yarattı, bir təmizlik gətirdi cəmiyyətə. Niyə demirlər ki, filan rejissor bir film çəkdi, bu film və onun dalınca gelmirlər. Çünki əllə toxunmayan, gözlə görünməyən şeyi inkar edirlər. Bunlara qalsa havanı da inkar edirlər. Çünki hava da gözlə görünmür, əllə toxunmur. Bunlara olsa sevginin də üstündən xət çəkərlər ki, sevgi nədir? Yəni, çəkənlər də var, var çəkənlər var. Çünki maddiyyatı, pulu, Allah keçir günahımdan, az qala Tanrı eləyən insanlar, əlbəttə onun da üstündən, amma bu çox zərərlidir.
Ola bilsin kimsə və bir ailə, bir neçə ailə gözəl dolanacaq. Amma o cür ənənə xalqa vurulmuş çox böyük zərbədir. İti balta ilə vurur, ağaca, elə bir ki, ağaca vurulmuş zərbə kimidir. Çünki mənəviyyatsız, mədəniyyətsiz. Mənəviyyat nədir? Mənəviyyat da mədəniyyətin tərkib hissəsi və yaxud da əksinə də demək olar. Onsuz insan bioloji varlığa çevrilir. Artıq onun şaxələnməyi, onun inkişaf eləməyi, onun mənəvi dəyərləri əsas götürməyi yer qalmır. Belə fikirləşir ki, bu yaxşıdır, ben bunun uşağı maşın sürür, yəni, yarım milyonluq, heç nədə. Mənə sinifdə oxuyandı, 2 alırdım, mən 5 alırdım. Elə, demək, elə yaşamaq lazımdır. O nümunə qoyurlar bunlar və o nümunələr qorxuludur, təkcə müəyyən çevrə üçün yox, xalq üçün, cəmiyyət üçün. Çox, buna qarşı təbii ki, biz bir immunitet yaratmalıyıq, ictimai qınaq yaratmalıyıq, başqa yolu yoxdur. Eləz müəllim, eyni ilə kriminal xəbərlər kimi hər gün hansısa məmurun, idarə rəisinin, tibb işçisinin, təhsil işçisinin həbs olunması, onların barəsində cinayət işi açılmasıyla bağlı da məlumatlar mediada çox yayılır. Bu, ölkədə korrupsiya və rüşvətin nə dərəcədə olduğunun əyani sübutudur. Hətta izlədinizsə, prezident özü də bu günlərdə Cəlilabad və Şəmkir rayonlarının yeni başlarını video formatda qəbul edərkən söylədi ki, əgər korrupsiya, rüşvətxorluq halları olmasaydı, büdcəmiz nə qədər artardı. Bu qədər ölkədə rüşvət kök atmışkən, korrupsiya kök atmışkən gələcəyimizi necə görürsünüz? Ümumiyyətlə, rüşvətə korrupsiya qarşı mübarizəni effektli hesab edirsinizmi? Qətiyyən effektli hesab eləmirəm. Düzdür, son zamanlar bu sahədə bir gərnəşmə hiss olunur. Korrupsiya dəhşətli bir bəladır. Hesab edin ki, bir pilləkəndə korrupsiya ilə mübarizə əslində aşağıdan yuxarı yox, yuxarıdan aşağı aparılmalıdır. Və indi bu və ya digər formada gedir. Prezident öz çıxışında başqa bir sözlə dedi. Yadınıza salıram ki, ictimai nəzarət çox vacibdir. Bu ictimai nəzarət tez-tez bu ifadə hallanır. Bunu vətəndaş cəmiyyəti eləməlidir, ziyalılar eləməlidir, əhalinin siyasi aktiv kəsimi eləməlidir. Hələ o bahçılar haqqında az mı danışın? Hələ siz ikisinin adını çəkdiniz, tutulanlar da var. Hətta biri həbsxanada deyəsən, bu yaxınlarda dünyasını dəyişib. Onlar haqqında nə qədər yazılırdı, nə qədər deyilirdi, nə qədər saytlarda, televiziyalarda danışılırdı. Amma təəssüf ki, qulaq ardına vurulur bir çox hallarda. Sizə bir misal çəkin. Biz bir neçə veriliş eləmişik Mingəçevir İcra Hakimiyyətinin başçısının. Adı nədir onun? İlham İsmailov. Haqlı demək etirazımızı bildirmişik. Bəzi məsələlər var ki, tutaq ki, bir məmur orada cəmaatın həyatına girərək bilirsiniz ki, mülkiyyət toxunulmazlığı ən vacib insan azadlıqlarından, hüquq azadlıqlarından biridir. Və bunun düzgün olmadığını demişik. Demək, icra başçısının rayonun yəhsi olduğu nəzərimizdə olsa, bunun düzgün olmadığını və tədbir görülməsini xahiş eləmişik əvvəl, sonra tələb eləmişik, sonra təkrar eləmişik. Heç bir nəticə yox. Sabah tutar ki, o icra hər hansı bir rayonun icra başçısının o qara maskallar gəlib qandallayıb aparanda biz yenə də deyəcək ki, filan rayon bunu eləməyin də, bu rüşvəti almayın. Həmən icra başçısının ətrafında olanlar bizim televiziya haqqında, şəxsən mənim haqqında bir troll dəstəsi yaradı, ağızlarına gələni yazıb o. Nə var, nə var, mən tanımadığım bir adamdır. Bax, inan ki, Muradova, Saadət, Yavər qızı pensiyacıdır. Bunun həyatını bir hissəsini zəbd edərək böyük bir şadlıq evi dikiblər. Halbuki orada heç təyinatı üzrə şadlıq evi olmamalıydı. O şadlıq evinə görə orada yaşayan bütün əhali
əziyyət çəkir. Onun tüstüsü, onun araq, kebab qoxusu, orada demək toya gələnlərin nə bilim, sigaret kötüyüləri, hamısı bu həyətlərdədir. Məlum olur ki, yani bu məhkəmədə də işləyir. Məhkəmə 2 ildə, 2 il yarım, 2 məhkəmə davam edir. O onun üstünü atır, bu bunun üstünü atır. Bu misalı belə-belə çəkmirəm ben. Nə var, nə var? Şadlıq həmin Ağ Saraydır, Şadlıq Ağ. Onun yiyəsi Rauf Quliyev adlı bir adam. Bu məhkəmə ekspertizası, ekspertizası işləyir, məhkəmə ekspertidir. Məhkəmə onu qoruyur. Məhkəmənin hakimi Məhbubə Kərimova. Buradan hələ imkanını istifadə edib, deyirəm ki, yaşlı adamsınız Məhbubə xanım. İnsan bir dəfə yaşayır. Gərək, heç olmasa bir dəfə ədalətli olun. Vicdanınızın üstündə keçməyin. Baxın, vicdan ona görə lazımdır insana ki, yoldan azmasın. O yol göstərənimizdir bizim, işığımızdır bizim. Hələ vicdan bəlkə dünyanın ən ali ziyalısıdır. Hər insanın içində olan vicdan Allahın bir çimdik neymətidir ki, verilib. Onun üçün bak, bu cür məsələləri qaldırırsan, deyirsən ki, Mingəçevir icra vaxtısı, Mingəçevirin kürük kəsib, yavaş-yavaş satır, ona gerek bir şey olmalıdır, nəticə olmalıdır. Kimsə buna cavab verməlidir. Yox, onun əvəzinə təhdidlər gəlir mənə, Mingəçevirə gəlsən, həbs olunacaqsan, nə bilim, filan meşmekan. Bak, sonda da gəlir, çıxır, həmən siz dediniz məmurlar, o cür insanlar. Eldəniz mənim, prezidentin çıxışından bir stat da gətirmək istəyirəm. İlham Əliyev çıxışında bildirdi ki, bir neçə rayonun icra başçısı hətta sosial cəhətdən ən həssas təbəqənin nümayəndələrindən belə pul alıb, rüşvət alıblar. Onu da vurğuladı ki, sosial müdafiə ehtiyacı olan ailələrə Heydər Əliyev fondu tərəfindən göndərilən yardımın dalına keçiblər. Yəni bu adamlar bizi biabı edirlər, bizim iqtidarımıza ləkə vururlar deyə prezident əlavə etdi. Necə düşünürsünüz, korrupsiya, rüşvət faktı ilə həbs olunan bu məmurların, icra başçılarının iqtidara vurduğu bu ləkəni silmək mümkün olacaq mı? Birinci kadr siyasətinə ölkə başçısı daha ciddi yanaşmalıdır. Yəni kosmetik işinden hiç de düzelmeyecek. İkincisi, o zərbə vuranları herhalde biz təyin edememiştik. Hemen ya hakimiyyeti təyin edeyim. Yani ləkəni de elə öz kadrları vurur. Bu iş kökündən həll olunmalıdır. Kadr siyaseti çalışsınlar indi. İndi görürsün ki, cavan adamlar, xaricdə təhsil almış adamlar, çalışırlar ki, vəzifələrə gətirilsin. Amma yenə də bu nəfs nədirsə, elə bir ki, qan nizamımıza işləyir. Nədirsə bizim vücudumuza hokub. Amma xilas olmaq mümkün. Xilas olmaq üçün nümunə lazım. Nümunə olmalıdır. Ölkənin ən əsas figurları başda birinci olmaqla özləri nümunə olmalıdır ki, biz təmizik. Təmiz olduğu halda təbii ki, ondan sonrakılar çirklənməyə meyilləri olmayacaq. Çünki nümunə var ortada. Bu çox qəliz məsələdir, amma kadr siyasəti mən bilən belə deyək də sökülüb təzdəndən yığılmalıdır. Təzdəndən sıfırdan yığılmalıdır. Kriteriyalar başqa olmalıdır, hər hansı bir məsul vəzifəyə təyin olunanda və kimisə qohumudur, kimisə bunu təqdim edib, yox. Normal, savadlı, təmiz, ləyaqətli, şərəfini qoruyan, xalqını sevən, işini bilən, istedadlı adamlar qoyulmalıdır vəzifəyə. Və o deyilməməlidir ki, bunun adamı yox, heç kim təqdim eləmir bunu, yox, o cür adamları tapmaq. Vəzifəyə getirmək lazım. Bəlkə onda yaramız bir balaca qaysaq olmayar. Yeri gəlmişkən deyim ki, Cəlilabadın yeni təyin olunan icra başçısının barəsində sosial şəbəkədə fikirlər səslənir ki, bu şəxs
Rayon Əmlak Komitəsində çalışarkən heç də belə deyək, müsbət işlərlə məşğul olmayıb. Bu sosial şəbəkədə olan sözləri sizə çatdırıram. Yəni bu kadr siyasətinin düzgün aparıldığını göstərir mi o halda? Onun üçün gəli, bu rəydir. Biz müsahibədə, sizə də məsləhət görürük, gələcək müsahibələrdə rəydən daha çox fakta əsaslanır. Fakta. Çünki rəyi hər zaman dəyişmək olar, faktı yox. Əlimdə elə bir fakt olmadığı üçün mən o sözü deyə bilmirəm. Amma əmlak komitəsində işləyib, artıq bilirsiniz, mənə bir nəfər əmlak komitəsində işləyən təmiz adam göstərin, barbağısına görün, var mı? Və ya bir həqiqətən vicdanlı, ləyəqətli, şərəfli, xalqı üçün işləyən, özünü onun üçün yandıran, şam kimi yanan icra bağlısı göstərir, var mı? Bax, buna yanır. Biz buna yanırıq. Şəxsən mən buna yanıram. Biz hökumətdən daha çox dövlətçiliyi düşünməli. Artıq elə bir situasiya yaranıb, hökumətlə dövlət və yaxud dövlətçiliyi daha doğrusu ayrı-ayrı şeylərdir. Az qala hakimiyyət dövlətçiliyə müxalif olur. Elə olmamalı. Əslində, dövlətçiliyi təmsil eləməlidir hakimiyyət. Bax, buradan da qaynaqlanır bir çox problemlərimiz biz. O adam haqqında isə mən imanımı yandıra bilmərəm. Ümid eləyək ki, ölkə batısının tövsiyələrindən sonra təyin olunan həmən yanımdan çıxdı onun familiyası, yəqin ki, təmiz ləyaqətlə işləməyə cəhd eləyəcək. Eldəniz, mən son olaraq sizin bu günlərdə yazdığınız bir statusa diqqətinizi çəkmək istəyirəm. Qeyd etmişsiniz ki, deyirlər Azərbaycanda məhkəmələr sifarişlə işləyir. Bu var yalandır. Sifarişlə işləsəydi, bir dəfə də vicdanının sifarişi ilə işləyərdilər və ölkədə nə siyasi məhbus olardı, nə də vicdan məhbusu. Bəs sizin fikrinizcə vicdanının sifarişi ilə işləməyən məhkəmələr kimin sifarişi ilə işləyir? Ümumiyyətlə, həbs olunan siyasi məhbusların hamısı şərlənibdir. Bu retorik sualdır. Cavabın bildiyi sual. Mən bir çox vicdan məhbuslarının, siyasi məhbuslarının müdafiə komitəsinin rəhbəri olmuşum. Bir çox. O cümlədən siyasi motivlərlə həbs olunmuş dindarların, bir çox dindarların müdafiə komitəsinin rəhbəri olmuşam. Və heç kim mənə sübut edə bilməz ki, Azərbaycanda siyasi məhbus yoxdur. Bunu bizim deputatlar deyə bilərlər ki, siyasi məhbus yoxdur, əməlinə görə həbs olunur. Tam əksəriyyəti şəhərlərinə həbs olunan insanlardır. Bunu mən acı təəssüfçüsü ilə deyirəm. O ki, qaldı vicdan məsələsi, mən onu bir sarkazmla dedim ki, təbii ki, məhkəmənin vicdan məsələsi, məhkəmənin vicdanı olmur ki, hakimin vicdanı. Və mən onu sarkazmla dedim ki, bayaq dediyim kimi, vicdan o məhfumdur ki, yoldan azmamaq üçün ona tez-tez baxmaq lazım, ona tez-tez qulaq asmaq lazımdır. Ola bilər, bax, bu yaxınlarda Şukşina, Rusiyanın məhşur incəsənət xadimi Şukşina dövlət mükafatı aldı, baş nazir və oturublar hamı, dövlət mükafatı təqdim elədilər buna, medalı taxdı baş nazir, söz verdilər. Bu dedi ki, mən bunu fəxrini gəzdirmək üçün gərək ürək sözünü deyəm. Ölkədə mədəniyyətin vəziyyətindən danışdı ki, bərbad gündədir. Mədəniyyətə, mənəviyyətə olan münasibət haqqında danışdı, bərbad gündədir. Hamı, bütün zal dondu, baxdı. Çünki ona çıxıb, baş əyib, təşəkkür eləmək əvəzində bu ürəyində olan doğru sözləridir. Yəni, vicdanlı adamdır bu. Bəlkə də peşman oldular ona həmən o medalı zanı verməyə. Amma fakt odur ki, bu adam dedi. Bak, bütün Rusiya bu dəqiqə bundan danışır. Nəyə gətirirəm sözü? Məhkəmə, mən də məhkəmə oldum. Mən də demək, şərriyərək Daxili İşlər Naziri mənlə şikayət eləmişdi ki, mən Daxili İşlər Nazirliyini təhqir eləmişim. Nazirini təhqir eləmişim. Halbuki
hamı gördü ki bu yalandır. Çox normal, ictimai nəzarət funksiyası yerinə yetirən bir vətəndaş kimi bir status yazmışdı. Hətta status oyunun başlığı hörmətli nazir, o vaxt daxili işlər naziri Ramil Usubovdur. Ona görə mənim məhkəməyə verdilər. Yəni bu uzun məsələdir. Sonda həm cərimə elədilər, həm 400 neçə saat ictimai iş küçə süpürtməyə məcbur elədilər məni. Bütün dünya yazdı bu iş. Bütün siyasi partiya rəhbərləri, yadçılar, Rusiya yadçılar ittifaqı, bizimkilər. Sözüm onu deyil. O hakim ki məni o cəzanı verdi, mənə söhbət elədi. İndi mən adını çəkmirəm, qadındır və heç kim də saxlamıram mənə. Dedi Eldəniz müəllim, Allah, billah, mən bilirəm ki, sizin burada bir qram günahınız yox. Amma neyinim mən? Tapşırıb belə. Amma neyinim mən məsələsidir burada. Bax, burada həmən o xəttdir. İnsan, insaniyyətlik, sınır. Necə yəni neyin? Sən günahsız insan. Caza verirsən sən, sən neyinə məlisən sən? Sən gedib özü asmalısan, özü öldürməlisən. Əgər tapşırığı mütləq yerinə yetirməlisən sən, ikinci addımı sən gedib özü asmalısan. Amma bu cür məhkəmə qərarları bilirsiniz nə qədərdir? Saysız, hesabsız, qardaşım, saysız, hesabsız, böhtanla, şərlə tutulanlar və bir çoxu da elə heç demirəm, Allah yuxarıdan sifariş olur, bir çoxu da elə xırda sifarişlə. Bunlar nə qədər bir-birinin namını vermirlər. Məhkəmə, demək, məhkəmə hakimiyyəti, məhkəmə sistemi müstəqil olmalı. Bu, demokratiyanın əsas atributlarından biridir, birincisidir bəlkə də. Əgər məhkəmə, demək, müstəqil deyilsə, əgər sənin icra bayaq söhbət elədi, icra strukturların, bax bu cür kadrlar rüşvət xorluqla, korrupsiyayla məşğulursa, sənin qanunverici orqan, ağzını açan, quş bıraxırsa, təsəvvür elə ki, nədir, hakimiyyət üç ayaq üstündə deyənir də, icra edici orqan, demək, müstəqil məhkəmə sistemi, bir də qanunverici. Bunlar hamısı laxlayırsa, sabah yıxılanda bilirsiniz, nə boyda zəlzəl olacaq? İctimai, mənəvi, siyasi və digər zəlzələ olacaq ki, o zəlzələ Azərbaycanı yerlə yeksan edəcək. Yəni, bunları biz hərdən öz çiynimizi veririk ki, qoy bir o qədər laxlamasın və bir də gördük ki, o çiynimizdən elə oxluyurlar, bıçağlayırlar. Çox sağ olun, Eldəniz müəllim, təşəkkür edirəm. Dəyərli müsahibə. Mən sizə təşəkkür edirəm. Allahın amanında olasınız. Sağ olun.